Salam dostlar, hər vaxtınız xeyir. Bu videoda sizə yeni bir token saytı göstərəcəm. Gördüyünüz kimi tokenimizin adı 2 lokal tokendir dostlar. Gördüyünüz kimi 30 gün qalıb artıq bu tokenin satışa çıxmasına. Yəni indidən dostlar alırıq, yəni 30 gündən sonra artıq biz bunu CoinNetco-da görə bilərik. Yəni o saytda biz bunu sata bilərik. Gördüyünüz kimi dostlar mobil şeyi də var. Yəni proqramı da var, istəsəz yükləyə bilərsiniz. Tokenin adı gördüyünüz kimi 2 lokal tokendir. Burada dostlar istəsəz, əgər maraqlı gəlsə bunları dəyişdirib oxuya bilərsiniz. Yəni güvənilir bir şirkətdir. Yəni çoxdan da artıq biz işləyirik bu şirkətlə. Burada dostlar bir dənəsinin qiymətini sizə göstərim ilk olaraq. Sonra da necə qeydiyyatdan keçə bilərsiniz onu göstərəcəm. Burada dostlar quruculardır. İndi set safety deyə açılmış şəkilləri. Burada bəli dostlar gördüyünüz kimi dollar bölümünə 1 dollar yazanda 2561 Lucky tokenindən düşür dostlar. Burada dostlar başqa bir məlumatlardır. Token haqqında nələr var, nələr yoxdur. Yəni lazım olsa dəyişib oxuya bilərsiniz. Mən video uzun olmasın deyə bunların bir-bir oxumayacağım. Burada da hansı markalarla çalışırlarsa onlar var. Yan eləyib baxa bilərsiniz istəsəz. Burada da hansı ölkələrə dağıtırlar. Güyanmış bu qədər ölkəyə dağıtıblar. Burada dostlar yeniliklər haqqında görə bilərsiniz. 5 yanvarda nələr olub baxaq. Açılsa baxarıq dostlar. Açılmır bu. Bəli dostlar, qeydiyyatdan keçməyi sizə göstərim. Yəni qurucular onu görməsəz də olar. Onsuz da sizə maraqlı deyil. Kim qurubsa. Burada invest bölüm var dostlar. Ora basırıq. Burada dostlar username-imizi yazırıq. Burada dostlar email adresini yazırıq. Buradan dostlar şərtləri qəbul edib next-a basırıq və daha sonrasında dostlar kod yazacağıq 2 dəfə və yenə də next-a basacağıq və beləcə Gmail hesabımıza bir onay kodu göndərəcəklər, bir onay linki. Oradan o linkə basaraq hesabımızı doğrulayacağıq. Mən indi öz hesabıma daxil olacağam. Necə token ala bilərik bunu sizə göstərim. Ancaq peşəxodu qoyuraraq. Şəlipə qulaqlar. Bir dollara dostlar 2500-ə qədərsə token ala bilərsiniz. Bir axı gördüyünüz kimi. Burada da dostlar, əgər başqa bir hesaba transfer eləmək istəsəz, burada transfer bölümündən istifadə edə bilərsiniz. Onu da birazdan göstərəcəm. Burada istəsəz dollarda, euronda seçə bilərsiniz. Burada bizim wallet nömrəmiz var. Yəni cashlock nömrəmizdir bu. Burada necə token ala bilərik dostlar? Məsəl üçün deyək ki, 20 dollarlıq token almaq istəyirik. Buraya 20 yazırıq. Gördüyünüz kimi 16666 token düşür bu pula. Burada da ödəmə yöntəmləri var. Dollar, euro, sterlar, bitcoin, ethereum. Məsələn, ethereum istəyirik. Ethereum-u basıb, seçib, buy-a basırıq. Bizi dostlar ya ethereum adres verməlidir, ya da coin payments-ə göndərəcək. İkisindən biri olur. Yəni, sayt son zamanlar biraz zəif işləyir. Yəni, təzə güncəlləşib. Ona görə qeydiyyatdan keçəndə də place white yazılır çox. Mən indi bu bölümü dostlar gözləməyəcəm. Yəni, ödəmə şəklini bələnkimiz eləyirik. Ödəməni bələnkimiz eləyirik. PayPal-la da dostlar ödəmə eləmək mümkündür. Burada account bölümündən dostlar hansı ölkədə yaşayırıq falan onları yaza bilərik. Əgər hesabımız içsə,
və yaxud kodun adını bilməsək bunu ya yaxud hesabımıza oğrasalar buradakı yazılar dostlar deyərək adminə hesabımızı geri ala bilərik. Poçt kodudur. Şəhər ölkə falandır. Hansı ayda doğulmuşuq? Adresli koddur burada yenə. Və burada dostlar telefon nömrəmizi yazıb save changesə basırıq. Burada dostlar dili istədiyimiz dilə dəyişə bilərik. Bəli dostlar, bu videodan bu qədər. Nə isə bilməsəniz videonun altında yazıb soruşa bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.